kurstan ayrılmaq fikrimiz yoxdur bizim. Bilirsiniz, bizim deputatlar, bizim vəzifə sahibləri çıxırlar sosial şəbəkələrə və sosial şəbəkələrə deyirlər ki, bizim işğal altında heç bir torpağımız yoxdur, Rus da sülh məramlıdır. Bilirsiniz nəyə görə? Ona görə bu deputatların və bu kimlərin danışanların bizim torpaqlarımızın hamısını əldə eləmişik, biz ərazi bütövlüyümüzü təmin eləmişik deyəndən heç biri nə səngər görməyiblər, nə silah görməyiblər, nə silah tutmayıblar. Ona görə bunları maraqlandırma Qarabağ. Ona görə bunlar demirlər ki, Dağlıq Qarabağ bizimkidir. Ona görə demirlər ki, Xankəndi bizimkidir. Ona görə demirlər ki, Ağdərə bizimkidir. Ona görə demirlər ki, Xocalı bizimkidir. Bunu deyə bilmirlər. Çünki bunları maraqlandırmır. Bunlar üçün mandat və cib, pul vətəndən, torpaqdan artıqdır. Onlar bunu istəyirlər. Bunlar çıxış edirlər və bunların savadsızlığı son dərəcə dəhşətli savadsızlıqları. Bunlar hər bir vəzifədən deyirlər ki, xalqı çaşdırmağa çalışırlar ki, bizim işğal altında heç bir torpağımız yoxdur. Mən isə deyirəm ki, var. Bunu mənə heç kim sübut edə bilməz ki, yoxdur. 86 min kvadrat kilometr mənim ərazim olmalıdır. Özümə qayıtmalıdır. 86 min kvadrat kilometr. Bizdə bunu bəzi demək olar ki, müxalifət üzvləri bunu deyirlər. Hamısını deyə bilmərəm, bəziləri. Bilirsiniz, bizdə hər şey təyinatının olduğu kimi bizim müxalifət də təyin olunur. Müxalifət də təyin olmuş müxalifətdir. Bunlar da bəziləri, kiçik rütbəli. Kiçik rütbəli deyəndə ki, sifarişlə lazım olmayan nazirləri tənqid edirlər. Deputatlar da bəzən çıxırlar, tənqid edirlər sosial şəbəkələrdə. Mən bunları görəndə yadıma bir İran hadisələri düşdü. Siz mənə deyə bilərsiniz ki, mən nəyə görə həmişə bu hadisələri İranla müqayisə edirəm. Bilirsiniz, mən sənətimə görə şərqşünasam, konkret desək İranşünasam. Və İranda nə baş verirsə, o necə deyilər, pəhləvin devrindən ta rəisin devrinə qədər, necə addım atılırsa, hamısını bilməliyəm mən. Bu mənim necə deyilər, peşəmdir. Və yadıma düşdü mənim İranda o zaman mən işlədiyim vaxt, mən Pəhləvin vaxtı getdim, Hümeynin vaxtı gəldim. Deyim, mən hamısının bütün mərhələləri gördüm orada. Bir mənəm pisat, bir mən qalmışam İran İslam İnqilabının iştirakçılarından Azərbaycanda. Və bütün hadisələr də tam təfərrüatı ilə mən görmüşəm, mən bilirəm. Bilirsiniz, bu hindi deputatlar çıxırlar bir-bir deyirlər ki, o zaman sosial şəbəkə yox idi, kompüter yox idi. Var idi televizor, televizorda 7-8 kanalı var idi. Bu 7-8 kanalını da birinə ayırmışlar, deyəsən, ictimai kanalıydı. Bu vəzifələr də çıxır, daha doğrusu təyin olunmuş müxalifət də, onların müxalifətləri var, təyin olunmuş müxalifət. Bu təyin olunmuş müxalifət də çıxırdı gecə-gündüz nazirləri, baş naziri, bəzilərini tənqid edirdilər. Amma bilmirdilər ki, bu məlumatı bunlara savak verir. Bunlara, necə deyirlər, maliyyəni saray verir. Savak da bunların KGB-si olub, Sazman Əmniyyət və İttihat Keşfər. Və bunlar nə deyirlər? Danışırdılar, deyirlər ki, nazirlər, ondan sonra vəzifəli şəxslər bizi həlak eləyir, bizə imkan vermirlər, yaşaya bilmirik, xalqı əzirlər, açıq aydın bunu deyirlər. Amma şahın bundan xəbəri yoxdur. Şah yaxşıdır, ətrafındakılar pisdir.